Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Sevilən müğənni doğuş açıqlamaları ilə diqqət çəkib. Türkiyə mətbuatına istinadən xəbər verir ki, uşaqlıq illərindən söz açan Doğuş yaşadığı ağrılı günlərdən danışıb. O illər öncə adının hallandığı yaralanma hadisəsindən də söz açıb. Anamla atam ayrıldı. Bir müddət babamın yanında yaşadım. Sonra nənəmə verdilər. O da baxmadı. Uşaq evinə göndərdilər. O zaman uşaq evləri çox qəddar idi. Altımı ıslatdığım üçün xadimlərdən biri lezva ilə qolumu kəsdi. 7 yaşımda oradan qaçdım. Nənəmin məkanı cənnət olsun. Oradan sonra onun yanına göndərdilər. Babamın isə yeri cəhənnəm olsun. Bunun səbəbi isə mənə qalsın. Babam Almaniyadan qayıdanda evdən qaçdım. 18 yaşında bir uşağı xilas etmək istəyəndə bir nəfəri yaraladım. Mühafizəçi uşağa təcavüz etmək istəyirdi. O mənzərəni görəndə əlimdəki kəsici alətlə onu vurmuşdum.